Salam əziz izləyicilər. Bu videoda cədvəllər mövzusu ilə bağlı maraqlı bir sual izahla baxmış olacağıq. Diqqətlə ilk növbədə sualı oxuyaq, sonra daha sonra həllinə keçəcəyik. 4, 5, 9, 10, 11 və 17 ədədlərini aşağıdakı cədvəlin xanalarına elə yerləşdirin ki, sətir və sütun üzrə ədədlərin cəmi eyni olsun. Bu halda sual işarəsinin yanına hansı ədəd yazılmalıdır? Yəni biz burada yuxarıda verilmiş ədədləri burdakı boş xanalara o şəkildə yerləşdirməliyik ki, sətir-sətir və sütun-sütun Bütün sətir və bütün sütunlarda olan cəmlər bərabər olmuş olsun. Bunun üçün ilk növbədə nə etməliyik? Əgər ədədləri etimala əsaslanıb bir-bir atmağa çalışsaq, həm çox vaxtımız gedəcək, həm də hər hansı bir şey əldə edəyəcəyimiz elə də zənn etmirəm. Çox da çətin olacaq həmsinə. Asan və qısa yol nədir? Biz bizə verilmiş bütün ədədləri, həm əvvəldə verilmiş ədədləri, həm də cədvənin çərçivəsinə verilmiş ədədləri bütövlükdə cəmləməliyik. Bütövlükdə cəmləsək bizə nə verəcək? 9 18 28 39 56 burada olacaq. 70 56 76 80 7 və ümumiqdə 90 99 vermiş olur. Bütün cəmimiz bizə verdi 99-u. Daha sonra nə etməliyik? Ədədlərimizin hər birinin cəmi 99-dusa, biz 3 sətir və 3 sütunumuz olduğu üçün 99-u böləcəyik 3-ə. Ona görə 3-ə bölürük ki, hər sətir və hər sütun üzrə cəmlərimiz eyni olsun. 99-u 3 yerə böldükdə hər hissəyə bərabər paylar düşdüyü üçün hər sətirə eyni zamanda hər sütuna bərabər payda cəmlər düşmüş olacaq. 99-u da biz 3-ə bölmüş olsaq, alarıq 33-ü. Artıq işimiz daha rahatdır. Bilirik ki, sətir-sətir və sütun-sütun cəmlərimiz 30-a bərabər olmalıdır. 18 və 6 var. Cəmi bizə verir 24-ü. 33 olması üçün çatışmayan nə də 9'dur. Artıq 9-u yerləşdirdik. Daha sonra 9 və 19 verilib. Cəmi 28-dir. 33 olması üçün çatışmayan 5-dir. Yazırıq 5-i. Növbəti baxaq. Mərkəzə yazılıb 9. Cəmi 33 olmalıdır. 33-dən 19 arasındakı fərqinə qədər də 14 vahid fərq var. Elə deyil. Xananın birinə bir ədəd yazmalı idi, digərinə başqa bir ədəd. Cəmi 14-ə bərabər olan ədədlərimiz hansısalardır? Qalıb 4 və 10 qalıb. 4 və 10-u bu iki xanaya yerləşdirməliyik. Hansını hara yerləşdirəcəyimizi necə rahat şəkildə bilərik? Baxın. Burada kiçik ədəd verilib, burada isə böyük ədəd verilə başağda. 6 kiçikdir, 18 nisbətən böyükdür. Bunları 30-a tamamlamaq üçün bir çalışmalıyıq ki, kiçik ədədin yanına böyük ədəd qoyaq, böyük ədədin yanına kiçik ədəd qoyaq ki, onlar bir yerdə tarazlaşsın. Sanki tərəzi məsələsidir. Böyüyün yanına kiçikli qoyacağıq, kiçinin yanına isə böyük qoyacağıq ki, onlar bir-birinə bərabər olmuş olsun. Hər zaman belə olmayadılar. Onu artıq yoxlayacaqsınız. Əsas bu hissəyə gələnə qədər idi. Növbətə əgər bura 10 yazmış olsaq, bu hissədə 4 yazmış olsaq. Bizəcəm 33 verir, 33-ü verir. 10 və 6, cəmi bizə verdi 16-nı. 33 olması üçün sual işarəsinə yerə yazılmalıdı 17. -di. Deməli, sual işarəsinə yerə yazılmalı ədədimiz 17-dir. Eyni zamanda 18 4 22, burada da 11 olmuş olsa, artıq 11-i yerləşdirdik. Cəm bizə 33-ü vermiş olar. Deməli, doğru variantımız olacaq C variantı. Növbəti izafə videolarında görüşənə qədər, hələlik.